Aprelin 8-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Macaristanda keçirilmiş güləş üzrə Avropa Çempionatında iştirak edən Azərbaycan millisinin üzvlərini qəbul edib. Bu barədə məlumatı Azərbaycan Prezidentinin mətbuat xidməti yayıb. Prezident İlham Əliyev Azərbaycan Respublikasının vətən müharibəsi qəhrəmanlarına və onların ailə üzvlərinə ayrılmış mənzillərin özəlləşdirilməsi haqqında fərman imzalayıb. Sənədə əsasən vətən müharibəsi qəhrəmanı adı verilmiş şəxslərə, eləcə də ölümündən sonra həmin ad verilmiş şəxslərin ailə üzvlərinə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən ayrılmış mənzillər əvəzsiz olaraq həmin mənzilin ayrıldığı şəxslərin mülkiyyətinə verilməklə özəlləşdiriləcək. Bugün Ağdaban soyqırımından 30 il ötür. Ermənistanın insanlıq əleyhinə yönəlik çoxsaylı cinayətlərindən biri də 1992-ci il aprelin 7-sindən 8-inə keçən gecə Kəlbəcər rayonunun Ağdaban kəndində törədilmiş, kənd əhalisinə işgəncələr verilmiş, insanlar kütləvi şəkildə qətlə yetirilmiş, axıllar, uşaqlar və qadınlar diri-diri yandırılmışdı. Bununla yanaşı, kənd ərazisində mövcud olmuş və bəşər sivilizasiyasına aid tarixi, mədəni və dini obyektlər dağıdılmış, Azərbaycanın mədəni irsinə aid əsərlər məhv edilmişdi. Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin diqqət və qayğısı nəticəsində Azərbaycan ordusunun yüksək dağlıq ərazilərdə xidmət edən hərbi qulluqçuların sosial məişət şəraitinin yaxşılaşdırılması istiqamətində aparılan işlər davam etdirilir. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov və Nazirliyin digər rəhbər heyəti dövlət sərhədinin Kəlbəcər və Laçın rayonu sahəsində yerləşən bir sıra döyüş mövqelərinə baxış keçirib, burada xidmət edən hərbi qulluqçuların sosial məişət şəraiti ilə maraqlanıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondu tərəfindən Bakı və Sumqayıt şəhərləri Abşeron rayonu üzrə aprel ayının pensiyaları ödənilib. Nazirlikdən verilən məlumata görə bu il üzrə verilməsi nəzərdə tutulan 200 manat maddi yardımın ikinci rüb üzrə nəzərdə tutulan hissəsi də aprel ayının pensiyasının üzərinə əlavə olunub. Qeyd edək ki, əlavə olunan məbləğ 50 manatdır. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında aprelin 9-unda hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecəyə doğru bəzi yerlərdə az yağış yağacağı ehtimalı var. Şimal-qərb küləyi gündüz arabir güclənəcək. Havanın temperaturu gecə 10-12 dərəcə isti, gündüz 14-17 dərəcə isti olacaq.